İyulun 13 və 14-də Qobustan rayonu Xirmilli kəndində yağan güclü yağış suları selə çevrilib. Sel suları kəndin bir hissəsinə ziyan vurub, yollar dağılıb. Sabahın bir dənə qar qarısı, yağış yağış, qardan çıxıb. Pis gün deyil, pis rüzgar deyil. Yaşayış yoxdur. Dağlardan gələn sel 20-yə yaxın evə ziyan vurub, evlərdə çatlar əmələ gəlib, qəzalı vəziyyət düşüb, sel suları əhalinin anbarı evlərinə dolub, sel insanların gündəlik istifadə etdiyi ərzaqdan tutmuş, ev əşyalarına kimi hər şeyinə aparıb. İnsanların evlərinə giriş çıxışında problemlər yaranıb. Əhalinin xeyli sayda malqarası tələf olub, hektarlarla əkin sahələri suyun altında qalıb. Zərər çəkən kənd sakinlərindən biri də Mərziyə Məmmədovadır. Mərziyə xanım çıxılmaz vəziyyətə düşüb, bildirir ki, onun vəziyyəti ilə heç bir qurum maraqlanmır. Tabatım. Azından qırılır. Yeməkimiz yox, içməkimiz yox, hamı da bax burada qalır. Danışın, bax. Qabım, qaşığım, yeməyim, içməyim, hamı o padvanda qalıb. Didarım, mümkünüm yoxdur. Axşamaca mən, qoca arvat, hasındaşıyım, hasın çıxardımlıq qadar. Yox. Yox, gələn yoxdur. Heç kim gəlməyib bura. Heç Allah yaradan nə bələdiyə, nə zat gələn yoxdur. Ki gəlim görüm, bu adam burada qırılıb, qırılmayıb. Ömrün içinə sel vurub, özüm neçə yaşı arvadam. Mən hana gedim, kime gedim ki, mənə köməklik elə. Kənd sakini Zəkərayev Xavərin də evi, əşyaları suyun altında qalıb, sel sularından heç bir əşyasını xilas edə bilməyib. Xavər xanımın hazırda gecələməyə yeri belə yoxdur. Qalmağa yerim yoxdur. Mən köməklik istəyirəm. İlhanım. Bəs neçə gündə harada yatırsınız, necə edirsiniz? Qonşularda. Qonşularda. Heç yerim yoxdur. Hamısını apar. Kəndin icra nümayəndəsi Adil Bayramov Kanlonçə bildirib ki, hadisə ilə bağlı müvafiq işçi qrup yaradılıb, zərər çəkən şəxslərə mümkün qədər yardımlar olunacaq.